Türkiye'm, ne orada ya ne de burada, hayallerle yaşayıram. Yar orada yar burada, ölmüşem ikiye ben. Ne orada ya ne de burada, hayallerle yaşayıram. Yar orada yar burada, Tanrım beni çekme dara. Alkışlayırız Cavit. Bütün tamaşaçılar adından hoş geldin. Sabahlarınız hayırlı uğurlu olsun. Necəsiz? Əhval ruhiyyəniz necədir? Yaxşılıqdır. Hər şey yaxşıdır. Sizin belə səhər-səhər sizinlə bir yerdə olmaq mənim üçün daha gözəldir və əhval ruhiyyəm təbii ki burada öz məkanımızdır da. Yəni ki burada bizə ocaq kimi sayılır. Bəli, bəli. Ona görə bura gələndə həmişə əhval ruhiyyəmiz yüksək olur. Həmişə belə olsun. Allah Taala'nın bəxş etdiyi hər bir gün gözəldir. Biz də çalışırıq ki elə o günləri dolu-dolu yaşayaq ki bizim yaşadığımız günlərin sırasına daxil olsun. Eşitdiyimə görə təzə bir klip çəkdirmək həvəsindəsiniz. Hansı mahnıya? Yaxınlarda bir birisi mənim anam Naxçıvandandır deyə nə vaxt istəyirdim ki bir mahnı olsun ki özümün mahnım olsun. Yəni ki mənə yazılmış bir mahnı olsun. Gözəl bir mahnı alınıb Naxçıvana aid. Və orada elə bir şehirləri o qədər gözəldir ki, bütün orada rayonlardan əlavə müəyyən kəndlərin də hətta adı çəkilib. Çox belə maraqlı bir mahnıdır. Musiqisi də çox gözəldir, sözləri də çox gözəldir. Yaxşı alınıb deyə qərara gəldi ki, inşallah qismət olsa hətta havalar da çox soğuk olmadan elə bu həftənin sonuna gedək. Axı planlaşdırırsınız. Planlaşdırırıq. Xeyirli uğurlu olsun. Elə bizim səs rejissorumuz da fonda Tofiq Quliyevin Naxçıvani havasını səsləndirir. Biz də Naxçıvanlıları salamlayırıq. Bəli, hamını salamlayırıq. Sabahları xeyirli uğurlu olsun. Cavid, ümumiyyətlə arıqlamaqla bağlı problemlərin olub, arıqlamaq istəmirsən, belə bir hal yaşanıb? İstəmişəm. Deməli, mən ikinci kursda təhsil alanda, haradasa 98-ci ildə idi. Mən birdən gördüm ki, Baksovetdə yaşayırdım, Şəxşan küçəsində. Bəli. Orada Baksovetin, yəni ki, metronun qabağından üzü yuxarıya gedəndə, bir gün gördüm ki, evə yaxınlaşanda əyaqlarımın bu dizdən aşağı bu əzələlər başladı ağrımağa. Niyə mənim əyaqlarım ağrıyır? Heç fikir də vermirəm.
Nə təhər olsa, bir-iki üçündən sonra bu gətirirdilər, institutlarda nəsə çəkilirlər, yoxlayırdılar bu çəkini izadını. Mənə oturdum, çıxdım tələsinin üstünə, gördüm 102 kilo olmaq. 102. O çəkib olmasın. Hə, bunun biraz da gedər əyəqqabıya, paltara belə elə. Haradasa mənə elə gəlir ki, 98-99-a yaxın belə çəkim. Baxdım ki, onda da suba aydım da, elə bir şeylər yiyirdim ki, gündəlik belə yemək rejimim düz deyildi. Öz-özümə fikirləşdim ki, yox, belə geçsəm qabağa belə olmaz. Yox, belə geçsəm qabağa nə təhər olacaq sonra. Dedim, yığışdırım, bu yeməyəm, məsadıma biraz diqqət elədim. Əsas da çörək, çörək çox yiyirdim. Necə nail oldunuz Cavid? Necə nail oldunuz? Yəni, insan hər hansı bir iş istəyir görsə, biraz onda qərarlı olsa mənə elə gəlir. Yox, pəhli saxladınız, idmanla məşğul oldunuz. Biraz idman elədim və Baksevetdən ta konservatoriyaya qədər gündə səhər əyağla gedirdim. Əhsən! Oradan da qayıdırdım. Allah rəhmət eləsin, Süleyman Ələsirov bizim gözəl ruhu şad olsun. Allah rəhmət eləsin. Mən o insandan baxmayaraq ki, yaşımızda çox böyük fərq var idi. Amma o qədər o kişini çox istəyirdim ki, hər gün axşam konservatoriyanın qabağında diyanırdım, onun yolunu gözləyirdim. Çox gözəl söhbətlər edirdi. Götürürdüm o əlindən də, alırdım o sunkasını, köməkləyirdim. Əyanın çantasını üzüstüm. Ta konservatoriyadan evə qədər apardım, çatdırdım, yolda söhbət edib, mənə çox gözəl söhbət edib. Elə insan olub həqiqətən də, deyilər, yaşından asılı olmayaraq, hər kəsdən dil tapıb və çalışıb ki, bəli, hamıya orada köməkli edirdi, mənim özümün də daxil olmağıma müəyyən köməkliklər edib. Ondan əlavə də, yəni ki, çox gözəl, bizim bir silsilə işlərimiz vardı, çox təəssüf ki, yarımçı qaldı, mənə mahnılar vermişdi. Bu şəhəri, küçələri, qəmli uzun gecələri, sənə əsrək neçələri, məndə biri, səndə Bu şəhəri, küçələri, qəmli uzun gecələri, sən əsrək neçələri, məndə biri, səndə Həzin, həzin, yollar boyu neçə izin, alxanca mən dizir dizin, hara gedim səndən. Yaşımı sıraladım, həsrətləri araladım, biri qaladı səndən ayrı, bu ateşi sönən deyil. Sensiz könlüm dinen değil, bugün değil, dünen değil, ömür geçir senden ayrı. Dile gelir
Həzin, həzin Yollar boyu Neçə izin Arxanca mən dizir, dizir Hara gedir səndən Həsrətlərim araladı Bir qalıdı səndən ayrı Bir qalıdı səndən ayrı Bir qalıdı səndən ayrı Cavir, çox gözəl. İnsana bir məlhəmdir sizin səsinizdə. O dəqiqə elə bilin ki, bütün əsəblər necə sakitləşir. Öz səsinizdə özünüzə bax, belə xoş gəlir. Valla, desin axırsan. Heç kəs mənə elə gəl, heç müğənni mənə elə gəl ki, deyilməz ki, mənim öz səsindən xoşum gəlir. Amma ürəkdən gələndə adam istər-istəməz nəsə istəyir ki, yəni davam eləsin. Nəsə, baxmayın da, indi xoşuna gələndə, içindən gələndə, mahnı oxuyanda İstəyirəm ki, hə, yenə davam bir oxuyayım. Olsun. Amma deyim ki, tam öz səsimdən razıyam, bu biraz yaxşı O təvəzzökarlıqdan irəli gəlir də, belə də olmalıdır. Cavid, mən bildiyimə görə 3 il siz səsinizi itirmişsiniz. Bəli. Hə? Bəli. Nə baş vermişdi? Valla, mən bir neçə həkimə müraciət elədim. Dedilər ki, bu əsəblə, sinir sistemi ilə bağlıdır bu məsələ. Deməli, elə bir vəziyyət qabağa gəldi ki, mən iki dənə çox böyük belə əsəb, stres keçirdim, əsəb keçirdim və əsəblə dedilə bağlıdır. Səsim o qədər yəni, baxdı ki, hətta iki gün danışmağa da yəni, imkanım olmadı ki, hazırdım ki, nə istəyirəm. O dərəcədə. O dərəcədə. Hətta yəni, mən dərs deyirəm yəni, incəsənətdə, dedim, mənim işimə də mane ola bilər. Xəbəriniz var da, mən Muska Mediyada yadınızda sizinlə bərabər işləyirdim. Bəli, bir yerdə işləmişim. Orada işləyəndə mənim də təsadüfən düşdü. O ərəfədə idi, hə? O ərəfədə idi ki, o Romov mənim qonşumdur da, mən əlinin rolunu oynayırdım. Gördüm ki, o tenora yazılmış bir əsərdir, onu oxumağa çətinlik çəkirəm. Çünki səsin ələ açılandan sonra baritonlaşmışdı, səsin çox düşmüşdü. 2 ton yarım səsim düşmüşdü. Ona görə mən gördüm ki, onun öhdəsindən gələ bilmirəm. Dərsçi nə belə idi ki, dərs prosesində müəyyən qədər səsimin olması köməkli edirdi, dərsimi keçirdim. Amma şükürlər olsun Allaha ki, 5 aya yaxındır ki, səsin təzədən gəldi, oturdu yerinə. Gözəl, qoruyun səsinizi, həqiqətən də. Nadir səslərdən də səsiniz. Cavid, deyilər ki, məhəbbət yaşa baxmır. Bəs məhəbbət boya baxır, yoxsa yox sizcə? Yaşa baxmır, boya baxmır, çox şeylərə baxmır, maddiyyətə baxmır. Məhəbbət olan yerdə, yəni, bunların mənası yoxdur. Amma bəzən görürsünüz ki, fərqlər çox belə böyük olur. Hətta o boyla bağlı, mən bir dəfə bir toy aparırdım. Bilirsiniz, mən də ara bir toylara gedirəm. Toyda biz durmuşduq, gördük ki, gəlini bir daha uşaq gətirdi içəriyə. Bəs bəy haradır? Biz dedik, bəlkə bəy xaricdədir. Yəni, tərdən də hər kəs bir şey fikirləşdi. Məclisin yarısınacan gəldi, sonra belə yönələn baxanda mən gördüm ki, biraz məsafə var. Gördüm ki, hə, bəy özüdür, yəni ki, bəy ilə gəlinin arasında o qədər fərq var. Bəy bəstə boyudur. Bəy bəstə boyudur. Gəlin hündür. Bəli, gəlin hündür idi. Biraz da, yəni, kabloksa daban giyinmişdi, yəni dik dabandır. Cavid, ifanıza xarş edəcəm. Buyurun, zəhmət olmasın.
başım sen olur, yar sensiz. Bülbülüm neyler çemensiz. Ben seni Teşekkürler. Çok Fikret Emirov'un əvəz olunmaz bəstəsi səsləndi. Kipriklerin oxdur, kaşını kemandır, kaşını kemandır. Ay kız menden üstün derme, ama hasretinle
həsrət ilə hər zaman gözüm qaldı bu yollarda ala Kifriklerin koktu, kaşın kemandı, kaşın kemandı. Kifriklerin koktu, kifriklerin kaşın kemandı, kaşın kemandı. Ay kız menden üzdün derme ama güzel menden üzdün derme amalı. Hasret ile her zaman, hasret ile her zaman gözüm kaldı bu yollarda. Hasret ile her zaman, hasret ile her zaman gözüm kaldı bu yollarda ala göz. Gözüm kaldı bu yollarda ala göz. Ala göz, ala göz, ala göz. Ala göz, ala göz, ala göz. Gözüm kaldı bu yollarda. Təşəkkür edirik Cavid, minnətdarıq ifanız üçün. Bu ifadan sonra hansı qızı üzləndirərək mi deyə bilmərəm. Çox təsirli. Çox sağ olun, minnətdarıq. Cavid, eşitdim ki, yeni il ərəfəsində, Okeanın otayında konsert vermək niyyətindəsiz. Qismət olsa dəvət ediblər, Kanadada dəvət ediblər. Bir dəfə olmuşam orada əlbəttə. Yenidən dəvət ediblər. Kimlə gedəcəksiniz bu konsertə? Qismət olsa, sirri kimi saxlayayım, yoxsa deyim? Bilmirəm, sizə düşər düşməzliyi var yoxsa? Demək yox, deyim də indi qismət olsa. Hülyas xanımla inşallah mən bəraber gedəcəm. Uğurlu olsun. Qismət olsa, bəraber gedəcək Allah qoysa. Ya qismət görək də. Uğurlar diləyirik. Bizim soydaşlarımıza, həm vətənlərimizi sevindirmiş olacaqsınız. Cavid, mən sizə uğurlar arzulayıram, müvəffəqiyyətlər diləyirəm. Mən təşəkkür edirəm ki, mənə dəvət elədiniz. Dediyim kimi, bura ocaqdır, yəni ki, çox sevinə-sevinə gəlirəm mən. Allah sizə can sağlığı versin. Rəhbərlikdən tutmuş bütün işçilərə mən öz minnətdarlığımı, təşəkkürümü bildirirəm ki, mənə dəvət edirsiniz belə.
Çox sağ olun. Biz də sizə uğurları arzulayırıq. Gələcəkdə nə işləriniz, nə planlarınız varsa, elə o planlarınızın da işlərinizin baş tutmasını diləyirik sizə. Cavid, çox sağ olun gəlişiniz üçün. Təşəkkürümüzü bildirik. Nə ifa edəcəksiniz indi sonda? Gözəl bir mahnıdır, intizar adında, vals ritmində istəyirəm o ifadə. Böyük məmnuniyyətlə dinləyəcəyik. Əziz tamaşaçılar, sağollaşırıq sizlə. Yansın çırağınız, gəlsin sorağınız, uğurlu olsun sabahlarınız. İnşallah Allahın izni ilə sabah səhər saat 8-də yenə də sizin qarşınızda olacaq. Özünüzdən müğayyət olun. Buyur Cavid, dinləyirik səni. İntizarda yok.